Salam olsun benim sevgili milletime. Əzlərim, bu güzel şiiri mənə gönderdiklerine göre Saraslı elinin güzel oğulları Rəşad Bey Əliyevə ve benim dostum Nofel Əxlaqovna dərin teşekkürümü bildirirəm. El şairi, el aşığı Pervanə Həsənin şiirlər kitabı şairin iştirakı ilə müzakirə olunub çapa hazırlananda şairə belə bir sual verirlər ki, əsrimizin ustadaşlığından kimin adını çəkə bilərsiniz? Pervanə Həsən Sarası Hüseyin adını çəkib və belə bir şiir yazıb. O şiiri sizlərlə paylaşıram mənim əzizlərim. Pervanə Həsən yazır ki, imtihan olunsa Saraslı söyün, əsrin ələsgəri imanıdır söyün. Nə sorsan cavabında hazırdır, 85 havanı salamdır söyün. Ədalət nəsib ol saz ustasıdır, şəmşirin sinəsi lil dəryasıdır. Əhsən olsun, aşkların xasıdır, dəryadır, dənizdir, ümmandır söyün. Azahlı Mikail meydanda nərdir, avazla oxuyan İsfəndiyardır, Şamxorlu Teymur da dildə əzbərdir, eşkin dəryasına cumandır söyün. Əkbərin, İmranın uzadır səsi, Pənahın, Şakirin şirin ləhcəsi, aşkların yaddan çıxan kəlməsi, durubdur qabaqda nizamdır söyün. Pərvanəyəm, kəm güleyli Həsənəm, aşkların içində az biləni mənəm, eşkin havasından əridi sinəm, gördüm dərdimə dərmandı söyün, gördüm dərdimə dərmandı söyün. Ustadlara rəhmət, sizlərə can sağlığı arzulayıram dostlar, sağ olun.